26 il, 26 il o insanı öldü sandılar. Ev alışdı, yandı. Valideynlər dünyasını dəyişdi və hər kəs onu valideynləri ilə birlikdə dünyasını dəyişdiyini hesab etdi. O insanlardan qaçdı, 26 il bağlı qapılar arxasında oturdu və nəhayət ki bizimlə sənə gələcək bu sənətçi. Biləsiniz, ekrana yaxın əyləşin, bizimlə sən başlayın. ...26 il bağlı qapılar arxasında yaşanan bir ömür. 26 il işıq üzü görməyən insan. O hamıdan qaçdı. Çoxları onun varlığından xəbərsizdir. Uzun illər öncə aramızdan qeyb olan bu insan indi bizimlə sənə gəlir. Yanğın zamanı valideynləri ilə birgə öldüyünü sandığımız sənətçi sağdır. O ölmədi. O möcüzə nəticəsində sağ qaldı. O yaşayır. O bizimlədir. Birazdan bu sənətçi ümid qapımızdan girəcək. Bəli, tamaşaçılar, bir neçə dəqiqədən sonra dünən burada o qədər belə deyək də xoş anlar da yaşandı. Narahat olduğumuz məqamlar da yaşandı. Bilirsiniz ki, Bizimlə Sən proqramı sizin proqramınızdır və biz həqiqətən də cəmiyyətimizə lazım olan mesajları buradan bacardığımız qədər ötürə bilirik. Maarifləndirici xarakter daşıyan proqramımızı yayımlamaqdan çox qürur duyuruq ki, məhz proqramımızda sırf cəmiyyətə lazım olan mövzular müzakirə olunur. Xalqa, insanlara lazım olan mövzular müzakirə olunur. Bu çox önəmli bir nöqtədir. Ona görə də bu Bizimlə Sənin fərqidir. Bu Bizimlə Sənin fərqidir. Mən dəyərli ekspertlərimizə təşəkkür edirəm gəldiklərinə görə. Çox sağ olun. Var olasınız, nə yaxşı siz varsınız. Hər dəfə gəlirsiniz. Müzakirələrimizi burada edirik. Və hər dəfə sizlərdən də nəsə örnək götürürlər, sizdən də nəsə hansısa fikirləriniz onların həyatına bir təkan olur. Beləliklə, Respublikanın Əməkdar Mədəniyyət İşçisi, şair, publisist Mükafat Abbasov bizimlədir. Xoş gəlmişsiniz. Azərbaycan Yazıçılar Birliyinin İdarə Heyətinin üzvü, Azərbaycan Jurnalının Poeziya Şöbəsinin müdiri, şair, publisist Qəşəm Nəcəfzadə. Xoş gəlmişsiniz. Respublikanın Xalq Artisti, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aktrisası Məleykə Əsədova. Xoş gəlmişsiniz. Vəkillər Kollegiyasının üzvü, hüquqşünas Ceyhun Yusifov. Xoş gəlmişsiniz. Logos Psixoloji və Nitq İnkişafı Mərkəzinin psixoloqu Çiçək Allahverdiyeva. Xoş gəlmişsiniz. Tarixçi, İslam mütəxəssisi Yusif Məmmədli. Xoş gəldiniz. 26 il bir insanın öldüyünü zənn etsinlər bir sənətçinin, Məleykə xanım. Yəni sənətçisiz deyə ona görə bilirəm ki, sənətçilər onu daha yaxşı başa düşərlər. Və 26 ildən sonra bu insan peyda olur, mən ölməmişəm deyir, sağ qaldım deyir. Amma hər kəs o yanğında, 92-ci ildə baş verən yanğında ata və anası ilə bərabər onun yandığını düşünür. Səbəbi nədir? Niyə 26 il gizlənib? Yəni, niyə? Sadəcə olaraq o elə bir vəziyyətə düşdü ki, açılacaq. Görəndə bütün sualların cavabı çıxacaqdır. Və dünən bizim proqramımızda Mükafat müəllim çox gözəl məqamlar yaşandı. Bizim bu cırtdan boyluları gördünüzmü? Ürəyim açıldı onları görəndə hər dəfə. Buna baxın siz Allah. O qədər gözəl ailələr, o qədər gözəl cütlüklər, insanlar, həqiqətən də adamın ürəyi açılır. Siz hamınız dünən gördünüz də onları. Ürəyi açan bir mənzərə vardı, onları biz gördük. Allah qorusun onların hər bir... Bəli, internetdə də yerləşdirilib. Bizim bax bu stentimizdə də qoy yerləşdirilsin. Və eyni zamanda dünən bizim cırtdan boylu bir dostumuzun arzusu reallaşdı. Tolikonu reallaşdırdı. Bəs bunu da buradan asacağıq. Gözəl bir mənzərə. Maşallah olsun, tablomuz artıq böyüyür. Ailə tablosu artıq böyüyür. Hə Qəşəm müəllim? Gözəl mənzərədir amma. Əlbəttə, bütün o həm Azərbaycana bir məktəbdir, sosial bir məktəbdir ki, insanlar xilas olurlar. Sizin mənə sualınız var. Buyurun Qəşəm müəllim, söyləyin fikrinizi. Zar, bu verilişin ölkəmiz üçün, əhalimiz üçün çox böyük əhəmiyyəti var ki, burada insanlar özləri üçün həyat dərsi alırlar, öyrənirlər. Mən belə etməzdim, mən belə eləməzdim. Mən bu məsələni belə yoluna qoyardım.
səbirli olardım, Bəli. dözümlü olardım. Ona görə də bu verilişin böyük didaktikası, böyük dərsi var xalqımız üçün, böyük örnəkli. Bəli. O şəkillər də buna sübutdur. Məncə də və ən əsası burada ağız deyəni qulaq eşidir. Yəni biz dinləmək mədəniyyətimiz olmalı. Və İlqar, dünən studiyamızda bilirsən ki, Mübarizlə danışdıq. Zəhmət olmasa gələrdiniz bura. Dünən Gülaysız qeyd etdiniz onun doğum gününü. Allah bir daha rəhmət eləsin. Çox Və sağ ol. dünən proqramımızın sonunda ittihamların hamısının yönləndiyi bir nöqtə vardı. İttiham deyincə bizim deyək ki, fərziyyələrimizin, düşüncələrimizin və kənardan deyilən fikirlərin bu da mübarizə yönəlmişdi ki, mübariz bu uşağın ölümündə səbəbkar ola bilər deyə belə bir fikir səslənirdi. Və dünən Mübariz zəng etdi. Bilmirəm, siz eşitdiniz yoxsa yox? Xeyr, mən studiyadan çıxandan sonra oldu. Bəli, siz studiyadan çıxandan sonra Mübariz zəng etdi. Bəli. Və Əgər indi günahı yoxdursa, Allahın köməyi ilə gəlsin, sübut eləsin, bilək ki, düzgündür, haqq yerini tapsın. aha. Və dünənləri Mübariz söylədi ki, əgər onların dedikləri doğru olmasa, məni belə deyək də bu şər böhtana görə belə səsləndirdi ki, mən məhkəməyə verəcəm İlqarı. Versin, problem deyil, versin. Sizin telefonunuzda bir şəkil görmüşdüm mən. Daha doğrusu bir neçə şəkil görmüşdüm. Amma o şəkillərdən biri haqqında danışmaq istəyirəm. İkisi haqqında danışmaq istəyirəm. O şəkillərdən biri bir qol şəkli idi, hansı ki üstünə B yazılmışdı, B hərfi yazılmışdı. Bir şəkil isə həyatını deyəsən Facebook səhifəsindən idi o, yoxsa WhatsApp-ın görüntüsündən idi? Bəli, WhatsApp görüntüsündən. WhatsApp-ın şəkil Bəli. bölməsində olan Mən görüntü. bilmək istəyirəm görüm Zaur müəllim, həmin insandır yoxsa yox. O insanın adı sözün düzü mən Mübariz bilmirdim. Polislərin orada izahatında Mübariz oxudum. Yəni mən Baris bilirdim onu. Amma orada izahatda Mübariz. İndi bilmək istəyirəm görüm həmin insandır yoxsa yox. Şəkili var sizdə. Bəli, bəli, bəli. Yəni sizin həyat yoldaşınızla, deməli siz həyat yoldaşınızdan nə zaman ayrıldınız? Nə zaman qopdunuz bir-birinizdən? 2014-cü ildə. 2014-cü ildən o şəkil sizdədir, deyilmi? WhatsApp-da. Bəli. Yəni həyat yoldaşınız sizi tərk edib keçmiş həyat yoldaşınız sizi tərk edib getdiyi gün həmin şəkil WhatsApp-da işıqlanır. Bəli, bəli. Həmin günə mi təsadüf eləyir? Hələ getməmişdən qabaq idi. Ona ev vermişdim, qalırdı hələ bizim evdə. Qız Bəli, ev bəli. vermişdiniz, sizin evdə Bəli, qalırdı. ayrılmışdıq, prosta ev vermişdim, ikinci mərtəbədə ev vermişdim, qalırdı orada. Aha, bəs niyə sonuna qədər qalmadı Yasəmən orada? Ona görə ki, orada uşağı qoydu, qonşuya çıxdı, getdi. Aha. Zəng elədi ki, evdə mən qonşuya qoymuşam uşağı, gəlin götürün. Aha. Evdən getdilər, qonşudan götürürlər, gəldilər. Mən də gördüm ki, uşaq qalıb. Bu başqa bir ev idi, hansı ki sizə aid, amma başqa bir ev idi. Yox, 2 dənə evimiz var, yan-bayan, Aha. qabaq-qabaqadır. Belə mən elə bir ev vermişdim, uşağa görə qalsın orada. Aha. Yəni siz hətta evdə vermişdiniz Bəli, orada. bəli. Qalırdı ikinci mərtəbədə 2 otaqlı ev vermişdim Aha. ona. Deməli, Alimentini də verirdim, qalırdı bizim evdə. Mhm. Yəni o danışım da mən. Buyurun. Yəni Siz yəqin ki, halisiniz də bu xəbərlə, bu məsələdən hər biriniz. Buyurun. Baxa bilmirəm verilişə, amma bir cəmaət arasında söz gəzdi ki, Ayzarun verilişində belə gəlib, qızı belə qınıyırlar, belə eləyirlər. Mən bir dənə, burada da sonra öyrəndim, başqa sözlər eşitdim. Əslində mən qızı daha çox tərəfində olmaq istəyirdim. Əslində mən bircə onu demək istəyirəm ki, heç bir ana öz qızını öldürməz, heç bir ana. Ananı mən demirəm. Heç bir var. Bir də mən yenə də sizdə də günahı çox böyük görürəm ki, niyə qızı tərk elədiniz, niyə qızı atdınız? Niyələr çoxdur, təbii ki, biz bilmirik Hansı niyələrin qızı, hansı içərisini. Uşağı yoxsa- Yoldaşınızı elə uşağı. Əməllərinə görə. Amma uşağı atmazlar axı, uşağın nə Uşağı da günahı var idi? məcbur idim ki, məni gündə hər dəfə polisə verir ki, məni döydü. Kimsə nəm qorxuzurdu, şantaj edirdi, nəsə hər dəfə gəlirdi mənim üstümə şər atırdı. Mən evdə olmadığım müddətdə. Qızdan ayrıldınız. İndi qızın o öldürməyinə 100 yox, milyon faiz heç bir ana Yox, qız öldürməz eləmir, evladını. qız eləmir.
Heç kimsə də eləməyib. O təsadüflər ola bilər. Ola bilər kimsə də incitmək olar, sözsə onları heç kim deyə bilməz, onun içərisində heç kim olmayıb o həyatın içində. Amma heç bir qadın evladını öldürməz. İndi təsadüfdür. Allah heç bir ailəyə qismətləməsin elə bir təsadüfləri. Bəlkə şifanyer doğrudan İndi düşür. bir dənə söz deyim də xanım sizə. Olar ən azından bax yenə qayıdırıq həmən söhbətə. Açılır, uzanır, gedir, veriliş elə bundan gedir. Bu öləndə ən azından təsadüf üzrə, təsadüfən bir dənə mənə ən azından zəng edib deyə bilər ki, uşağın ölüb. Mən gəlib yerə çağırdım onu. Ay xahiş sağ ol. edirəm. O çəkinə də bilər, deməyə bilər. Qorxa da bilər. Yaxşı, Axırı qorxa bilir ki, da gəlib bilər. bura çıxacaq da. Ən azından. Bilirsiniz, gərək siz maraqlan. Bəs bir il idin, lap qızın Hanım, ağlı yoxdur. mən gəlib Qız məcburiyyətdən sizdən pul alır. kimdənsə uşaq ala bilməzdim. Bunu dövlət vermişdi. Mən də bunu axtarırdım. Abşeron Ay, polisində yox, siz axtarışdaydım. atasız. Niyə maraqlanmırdınız ki, evladınızla bir ildir deyirsiniz, verirəm pulu, amma uşağı görmək bəs bir Xanım, dəfə mən uşağınızı kimdən gör- əlaqəsi ilə polislər axtarıb tapa bilmirdi bu insanı. Gedim mən dövlətə qarşı çıxdım. Necə bəs indi nə yaxşı tapdınız bəs? Necə Bu oldu? axırı Zaur müəllimin verilişinə sonra gəldi. Bizim verilişdən sonra bəlli oldu bu və insanı mən tapa bilmirdim. Bəs telefonu heç bir qohuma Nömrəsini hər əlaqə- dəfə dəyişdi. İstəyən hər şey Buyurun. tapılar. Buyurun. Bax biz bundan əvvəlki verişimizdə də bundan nüansına bağlı danışdıq. Axı uşaq 3 ay sizdə qalıb. Bəli, Ya qaldı. tapa bilmədiyin təqdirdə bu 3 ay uşaq hardan? Amma bu məsələnin birincisi də. İkinci tərəfi həm 3 ay necə? 3 ay. uşaq 3 aya yaxın bağçada, yəni o hadisə qalıb. baş verən ana qədər Bəli. uşağı tapanmırdınızsa, yerini bilmirdinizsə bu 3 ay sənin yanında necə qalıb? Bu məsələ qalıb, bir sizə səbir. aydınlıq gətirim. Siz dinləyin də bir səbirlə. Bu o məsələni qonşuda qoyandan sonra gətirmisiniz. Həmin vaxt idi. Mən Həmin götürdüm. gündən sonra qız Yəni yanında istəsək, mən çox üzr istəyirəm. Bu qonşunun yerini demə, bu yaşayış yerini bilirmiş ki, qonşunun kim Yox, olduğunu bu bilirdi. onlar özləri verdiyi evdə uşağı xanım deyir ki, Zar bəy, qoy yox. getsin. Bizim qonşuya qoyub, o da bizdə qalırdı qız. Amma özü evdə deyildi. Qoyub harasa getmişdi. Başa düşdünüz necə? Uşağı oradan götürəndən sonra bir daha qadın xanım o evə qayıtmadı. Yox, yox, elə deyil. Uşağı elə bir Yasemin xanım yerə çıxıb getmişdi başqa Bir yerə. də uşağın harda olduğu yer, deyirsə uşağın qaldığı yer sizin ikinci evinizdə, belə dediniz, düzdür? Yox, onlar Yox. getməzdən öncə. Aha. O qadın gedib başqa yerdə kirəyə qalmazdan öncə qaldığı ünvan bunların ikinci evləri olubdur. Yəni söhbət nədən gedir? Konkret olaraq 3 ay burada uşaq qalan, uşağı sonra verənə qədər artıq bu uşağın konkret yerini bilirdi də, anasının harda qalırdı. Yəni əlaqə mövcuddur. İkinci də qeyd edir ki, mən daimi olaraq uşağın alimentini ödəyirdim. Axı ananın israrlı yalvarışlarını gördük biz ki, pulu ödə, pulu ödə, pulu ödə. Yəni söhbət o əsaslı əsassız almasından gedir. Söhbət ondan gedir. Ödəmə var idisə, Kapital Bankın qabağındayam, pulu ödəməmisən, İrana gedəcəm, onun əvəzini çıxacam. Bu hallar var idi mesajlarda. Özü təqdim Onu da eləmişdi, söylədiyinə Zar bəy. görə, sizin Mən söylədiyinizə təkrarən bir də danışıram. Yəni o Sən- söylədiyinə görə bu israrlar nəyə Tam görə səhv olubdur? başa düşdünüz. Yəni Yəni mən xahiş edirəm bir də fikrimi yekunlaşdırım, mən çox üzrəm. Konkret olaraq bu məsələn bağlı Zar bəy, biz hər bir şeyi ananın üzərinə atmamız, mən hesab edirəm ki, Deyil. ittiham etməsi əsassızdır. Heç bir ana o məsələni ana ola bilər ki, psixologiyatan qorxub, sonra özünüz də ailələrində də problem var, ata qayğısı yoxdur, həyat yoldaşı artıb. Belə olan halda cəmiyyətdə artıq bu təhlənir. Bəli. Bu qorxudan irəli gələrək bu halı deməyə bilər. Amma bunu deməmək, o demək deyil ki, hadisəni o törədib. Bəli. O heç bir ana, çox üzr istəyirəm, heç bir ana öz evladının ölümü. Konkret olaraq mən hesab edirəm ki, uşağın ümumiyyətlə ölüm şəraitin yaranması, yəni o mövcud, belə deyək, əgər orada normal şərait olsa, dedi ki, şkafın aşma. Deməli, burada yaşam tərzi normal olur. Məişət şəraiti normal olursa, valideyn olaraq, ata olarsan, bir il ki, evladına nə qədər aliment verirdin uşağa? 103 manat idi. 103 manata normal uşağı, normal şəkildə saxlama nə dərəcə mövcuddur? Mənlikdir, dövlət kəsdiyi Yox, pul. o da ola bilər, Mən yəni necə artıq pul da verirdim ona. Əgər məşqsiz evladınız yox, üzr Yəni istəyirəm. siz düşünürsünüz ki, çox üzr istəyirəm, siz düşünürsünüz ki, ata övladı üçün normal bir şəraiti olan ev ayarlasaydı, xanımla bərabər o evdə qalsaydılar, taleylərinə müdaxilə etməsəydi, sadəcə olaraq qızım var, böyüdürəm deyə maliyyə ilə dəstək olsaydı, qız Mən ölməzdi. hesab edirəm, bilirsən, Zar bəy, bir məsələ var. Bu qanunvericiliyindən də atalıq, analıq konkret olaraq qanun dövlət tərəfindən mühafizə olunur. Aydındır. Ya Biz belə reklamlardan olanda sonra o üzərinə qayıdacağıq. düşən vəzifəni üzr istəyirəm. Ata olaraq- Reklamlardan sonra qayıdacağıq və mən sizi də bura dəvət eləmək istəyirəm. Gəlin zəhmət olmasa. Sizdən söhbət gedir. Anam, siz gəldiniz, Tərtərli anam. Tərtərli anam, xoş gəldiniz. Elə əvvəlki kimidir, hə? İndi daha da ağırlaşıb. Heç bir xəbər almadınızmı ondan sonra?
Canım. Verdinizmi şəkili bizim əməkdaşlara, vermisinizmi? Tərtərdə mənim yadımda da sizə gəlmişdik. Bir çayınızı, çörəyinizi də yedik, içdik, oturduq. Hələ ondan bəri gözünüz yolda. Ondan bəri biz də nə qədər şəkillər vermişik. Hələ də bu adamdan xəbər çıxmıyor. İnanırsınız. İnşallah hanım. Əyləş hanım, əyləş. Əyləş qurbanım, əyləş, əyləş. Və çox qəribə taleylər bizə gəlibdir. Deməli, sizin ananızla bağlı Yelena Fyodorovna Privertayla ilə biz əlaqə saxladıq. Telefon bağlantısı etdik və Yelena Privertayla birazdan özü danışacaq. Bütün həqiqətləri söyləyəcək. Bəli, Almaniya ilə danışdıq və Almaniyanın Fulda şəhərində yaşayır hal-hazırda. Çox belə gümrah. Hətta onun bir pianino görüntüləri də var. 76 yaşı var Privertaylanın və deyərdim ki, heç ona o yaşı vermək mümkün deyil. Amma hətta o sizin atanızı da tanıyır Privertayla. Nəvə həsrəti nənəni bizimlə sənə gətirdi. Anası avtomobil qəzasında həlak olan Nuranı Türkiyəyə kim apardı? Ankaradan bu uşağa görə edilən zəng ailəni ayağa qaldırdı. il öncə öldüyü hesab olunan sənətçi sağdır. Bunu tam məsuliyyətimizlə söylüyoruz və birazdan diqqətlə izləyin, nələrin şahidi olacaqsınız. Və Məlikə xanım bayaqdan Lala xanımla söhbət eləyir və Hanıma vuruldum. çox yaxşı insan. Çox yaxşı insan. Deyirəm, kaş belə insanlar... Siz heç onun taleyindən xəbəriniz oldu mu, necə olubdu? Qadın bir dəfə ailə həyatı qurur. Ailə həyatı qurandan 3 oğlu olur, daha sonra birinci həyat yoldaşından ayrılırlar. Növbəti dəfə ailə həyatı qurmaq məcburiyyətində qalır. Ondan bir oğul övladı dünyaya gəlir. Oğul övladı 1 il 3 aylıq olanda xanımın aldığı travmaya görə ruhi dispanserə yerləşdirirlər. Və 1 il 3 aydan sonra indiyənə qədər oğlunu görməyibdir. Gizlədiblər ondan oğlunu. Və 8 il ruhi dispanserdə yatır. 8 il əsəb ruhi dispanserdə yatır. 8 ildən sonra çıxır, sən demə, normalda bu xanımı rahat-rahat müalicə etmək olarmış və o qədər dərinləşməyə bilərmiş onun həyatında olan o problemlər. Və ailə qurub. Atası yox. Daha sonra indi qəyyum himayəsindədir. Amma görürsünüz, siz belə dediniz, bayaq biz reklam arası danışanda xanım deyir ki, gör nə qədər bunda müsbət insani keyfiyyətlər var bu xanımda. Mən danışır ki, evimi də həmən yoldaşım satıb, amma deyirəm ki, yaxşı bax, uşağa deyir, çox yaxşı baxıb. Yaxşı insan idi. Bağışlayıram. Gör, onu da vurmur yerə. Bəli. Onun haqqında da müsbət fikirlər söyləyir. Hər bir insan haqqında Allah sizin istədiyiniz nə arzular var, hamısını yerinə yetirsin. Və bir də kim ona indi baxır, vallahi bu dəqiqə insanı götürürsən, yaxşılıq eləyirsən, baxırsan, nəsə, bu dəqiqə sağ ol demək, bir təşəkkür eləmək əvəzinə insana qarşı pislik eləyirlər. Mənim başıma gəldi də yadınıza gəlir. Mən ana küçədə qalmışdı, heç baxan yox idi, noyabr ayında idi, küçədə idi, yazığım gəldi, heç bilmədim, xəbərim yox idi o qadın, necə qadın idi, nə idi. Prost sadəcə onun gözündən axan göz yaşını mən götürə bilmirəm yaşlı qadınlarda. Götürdüm, evimə gətirdim. Axırda da yəni yaxşı ki çəkildi. Sonra nələrsə özündən bütün gündə qarğış edirdi. Amma bu insan gör nə qədər bayaqdan onu götürənə 1000 dəfə təşəkkür edir. Yoldaşına sağ ol deyir. Nə qədər kəşki belə insanlar çox olaydı. Şəxan nəsə deyəcəydiniz buyurun. Zahir bəy, bir şey qeyd eləyim. Lala xanım ilk dəfə deməli bir 7 ay bundan qabaq aprel ayında Logos psixoloji mərkəzə müraciət eləyəndə Lala xanım vəziyyətdə deyildi. Həm emosional, həm də psixoloji nöqteyi nəzərdən demək olar ki, çox pis vəziyyətdə idi. Biz hardasa bir 6, bəli,
Bəli, Logos çox yaxşı məkandır. Əgər bəlkə Logos da çoxdan olsaydı, bəlkə də mən səhv buraxmazdım, ikinci dəfə ailə qurmazdım. Mən depressiya düşdüm, ona görə. Mən indi istəyirəm... Rafiq müəllimə də çox buradan Rafiq müəllimin həyat yoldaşıdır da. Siz Rafiq müəllim həyat yoldaşıdır. Canım. Çox yaxşı yoldaşım, həyat yoldaşı var, çox yaxşı. Mən sizə... Sizi tanımadım, indi sizin yanınıza gələcəyim həmişə. Yusifcan, buyur. Mən istəyirəm ki, Lala xan bura gəlsin, mənim yanıma gəlsin. Buyur Yusifcan, iki də söz. İstəyirəm, anamız çox həqiqətən nurani qadındır. Mən o, neujeli bir gün olsun, bu ümid açacaq. Mən emini görürəm, neçə il itirmişdim oğlumu. Onu Mikrofon. öpək bilir. Mələksiz. Sağ ol canım. Allah sizə heç vaxt qızıyla ayrılmasın. Sağ ol. Hətta mənim gəlib Maria Tidoru adını da yadında sağ. Bu necə ruhi bir burada problem ola bilər? Mən bilirsiniz nəyə yanıb tökülürəm? Bəli. Bu günə qədər bu qadının yanında olan insanlar hamısı onun ruhi problemlərindən istifadə edib onu ələ salıblar, məsxəriyə qoyublar, aldadıblar. Çox aldadıblar. Evi o, inşallah var yaxşı. Özlə ikinci həyat yoldaşı Firdovsidən başlayıb hər şey. Aldada gətiriblər Onun haqqında da insan. müsbət fikirlər söyləyir. Deyir ki, yaxşı. Onun taleyi çox bədbəxt olub. Bilmirəm, bəlkə də o belə olub ki, yeganə oğlun onu, Emin onu çox istəyirdi. Mən onu heç vaxt ayrılmayacağım oğlumla, heç vaxt. Emin həmişə Oğlunuzu görürsüz. bir söz deməyəcəyim onun haqqında oğlumu. Allah sizə can sağlığı versin. Bilir mənim ana. Sizə həqiqətləri bugün hamısını açacağam. Qoy məni Eminlə görüşdürsün. Oğlunuzla. 20 ildə oğlun Əgər görmür. sən məni indi eşidirsən, indi məhrəmlik vaxtıdır. Allah sənə atamızı can sağlıq versin. Xansu var. Ata, mən səni üzüm müraciət edirəm ki, sən mənim biz qaynata olmamısan heç vaxt. Bəs istəyərdim ki, çox oğlunu tapasınız. Qoy oğlunu görsün. Mən pis yola getməmişəm. Mən keçirdim uşaqları görməyə. Mən sizin oğlumla evlənəndə mən onu acıqla birinci yoldaşıma acıqla getdim ikinci dəfə ərə. Mən çox böyüksən. Əvvəl də uşağınız var idi, birinci. Çox oğlu var. Üç oğlu var idi. Mən gərək belə səhvə yol verim. Hər bir insanın səhvsiz Allahımızdır. Hər bir insanın günahı var, səhvi var, səhvsiz Allahımız. Özü etiraf eləyir. Əgər Logos bir məhkəm o vaxt olsaydı, mən bilsəydim gedərdim. Mələkə xanım, əyləşin siz zəhmət olmasa. Mən indi istəyirəm ki, siz bir görüntünü izləyəsiniz. Bu görüntünü zəhmət olmasa izləyək Lala xanım. Biz bu məsələyə görə Almaniya ilə birbaşa əlaqə saxladıq. Mən sonda sizə o qədər həqiqətləri burada açacağam ki, bir insanın bu qədər hissləri ilə oynamaq, bir insanı bu qədər dışlamaq, bu insanı bu qədər demək ki, kənarda qoymaq, onun problemlərini bilə-bilə onu bu qədər aldatmaq, yalan danışmaq olmaz. Çox xahiş eləyirəm. Baxın, cəmiyyətimizdə, ətrafımızda belə insanlar çox ola bilər. Bir balaca problemləri olan insanlar çox ola bilər. Onlara gəlin bu cürə yanaşmayaq. Xüsusilə doğmalarına mən üz tutmaq istəyirəm. Hətta bəzi qohumlarıyla biz əlaqə saxlayır, söyləyir ki, deyəsən onun anası Hindistanlı olub. Baxın, siz onu çox rahatlıqla aldada bilərdiniz. Amma qarşınızda bir televiziya aparıcısı dayanıb. 16 ilini bu işə həsrləmiş bir insan. Biz insanlarla çalışırıq. Siz kimi aldadırsınız? Nə Hindistan, nə Pakistan. Ayıb deyil sizə. Ayıb olsun. Ayıb olsun ki, belə bir problemi olan insanı ortaya qoyub məsxəriyə qoyursunuz, aldadırsınız, küçələrə salırsınız. Ar olsun sizə. Mən indi elə söz deməyin, çox xahiş edirəm. Xeyr, belə söz deməyin. Qarşısında baş əyir. Zaur nə qədər analara kömək eləyir. Bütün insanı vicdanı olan, əsl qan axan bədənində insanlar hamısı analar qarşısında, böyüklər qarşısında baş əyir. Zaur o qədər insanlara, analara kömək eləyir. Zaur bəy, mən bir söz demək istəyirəm. Mələkə xanım gözəl vurğuladı. Anaların qarşısında baş əymək.
qısa bir fikrimi tamamlayacağım. Deyir bir alim olur, İslam alimlərindən biri. Tələbələrinə deyir ki, mən illərlə sizə dərs keçmişəm. Sizin görüm nə fəhminiz var, nə düşüncəniz var. Mənim üçün belə deyək, sizin həyatda sizə ən çox dəyərli olan bir şeyi mənim yanıma gətirin sabah. Biri kitabın gətirir, biri pulun gətirir, biri belə deyək də dünyəvi işlərin gətirir. Görür 15 yaşında bir dənə uşaq bağlama gətirib. Müəllim baxır, deyir bağlama nədir oğlum? Deyir ki, açır, görür ki torpaq. Deyir müəllim bunu mən cənnətdən gətirmişəm. Müəllim gülür, deyir mən illərin müəllimiyəm. Sən bu nə sözdür mənə deyirsən ki, mən torpaq gətirmişəm, özdə hardan cənnətdən. Dedi müəllim, məgər Peyğəmbərimiz buyurmayıb ki, ananın bastaladığı yer torpaq cənnətdir. Oradan deyir, qazdım onu gətirdim. Bəli, mən Yusufcan çox doğru söylədiniz və bir neçə dəqiqədən sonra mən bura bir uşağı dəvət eləyəcəm. Onun 9 yaşı var. Atası dünyasını dəyişir. O uşaq atası dünyasını dəyişdikdən sonra velosipedinə minir. Ona bir tərk düzəldibdir belə. O pritsep deyilir, tərk düzəldib o velosipedə. O tərkin içərisinə, bəli, o tərkin içərisinə gəlir binədən, meyvəlidən limonlar alır. Gedir Sumqayıtda 30 qəpiyə aldığı limonu 50 qəpiyə satır və bayaq əlində görürəm qəpiklər yığıb belə çoxlu və söyləyirəm ki, bugün nə qədər satdın deyə. Deyir ki, mən elə istəyirəm ki, çox pul qazanam, anama hər gün çox pul aparam. Anam deyir, mən istəmirəm heç kimə möhtac olsun. 9 yaşlı bir uşaq. Bəli, bəli, anası yaşayır. Anası da limon satmaqla məşğuldur. Yəni, çox böyük çətinlikləri var. Yəni, sadəcə olaraq o çətinliklərə görə gəlməyib o bura. Mənə deyir ki, birdən mənə belə də kiminsə rəhmi gələr falan. Mən belə uşaq deyiləm. Mən deyir, qazanıram. Bugün bu qədər satdım, bugün bu qədər etdim. Və bir söz deyim. Deyəcəksən, Yusufcan, çox xahiş edirəm. Söz çəkin. Hə, anamızı çox gözlətməyək və indi onu dəvət eləyəcəm bura. Onun mərdliyinə, onun kişiliyinə baxın. Bəzən bura insanlar gəlirlər, söyləyirlər ki, işlə bağlı mənim problemim var. Yekə vurmaya belə də hə, belə iş belə yox, mən deyir özüm qazanıram. Mən özüm nətər lazımdır, pul əldə eləyirəm. Günə bir 10-15 manat qazana bilirəm. Belə kişiləşib. İnşallah biz gələn ildən artıq onun təhsili ilə də məşğul olacağıq və pianino ifa etdiyi yerdən monitorumuza baxaq. Yəni ən azı Yelena Pervertayla ilə səsi də var. Biz onu indi burada səsləndirəcəyik və ən azı Yelena Pervertayla nə dediklərindən sonra birinci istəyərdim ki, sizin 7-ci sinifdə, sizə evində, sizə məktəbdə pianino dərsi keçən qadının bugünkü halını görəsiniz. Baxın. Fyodorovnadır. Yelena Fyodorovna Pervertayla. Bəli, Yelena Fyodorovna Pervertayla. Təvəllüd. Mikrofona zəhmət olması da. Dəyişibmi Yelena Pervertayla? Biraz. Biraz dəyişib. Siz düşünürsünüz ki, o sizin ananızdır. Bəlkə sizin ananız çox yaxındadır. Lap burnunuzun ucundadır. Bəlkə heç o Yelena Pervertayla deyil. Bəlkə orada da sizi aldadıb sizin həyat yoldaşınız Firdovsi. Bəlkə sizin Yelena Pervertaylaya olan məhəbbətinizdən sui-istifadə ediblər. Yenə sizi aldadıblar. Bəlkə siz onu o qədər gözəl xatırlamısınız ki,
Ananızdan görmədiyiniz diqqəti, qayğını, məhəbbəti Yelena Pervertayladan gördüyünüzə görə, onu o qədər sevdiyinizə görə, ona olan bağlılığınıza görə bundan sonra istifadə edib sizi yenə azdırıblar, yenə yalan danışıblar. Yenə sizin bu mərhəmətinizdən, sizin bu insanlığınızdan, bu kövrəkliyinizdən, bu qəlbinizdən, bu insanlara bu qədər saf, bu qədər təmiz ürəklə inanmağınızdan istifadə ediblər. Yenə aldadıblar sizi. Heç düşündünüzmü bu haqda? Yox. Amma mən düşünürəm, bəlkə validə mənim mamamdır. Zavursan, həqiqət bilirsən, mənə danış. Gəlin Yelena Pervertaylanı eşidək. Səsini zəhmət olmasa verin. Çox ani bir anda yazdıq biz onun səsini və indi o səsi gəlin bura, gəlin əyləş. İnsanlar nə qədər qəddar olarmış. Qarşımızda ən azı ilk musiqi müəlliminizə olan hörmət və sayğı kimi qəbul elədim bunu. Amma çox qəddarsınız. Çox. Onun doğmalarına buradan səslənirəm. Çox qəddarsınız, çox acımazsınız. Necə adamın ürəyi parça, Allah haqqı ürəyim ağrıdı mənim. Valla. Necə bundan sui-istifadə etmək olar? Necə aldatmaq olar? Necə bu cürə bir insanı... İnsanın, bilirsiniz, insanı bəlkə döymək olar, vurmaq da olar, qamçılamaq da olar, sözün hərfi mənasında, birbaşa mənasında. Amma insanların hissi ilə oynamaq ən böyük günahdır. Ən böyük günaha batmısınız siz. Bu qədər yalanların içərisində Allaha necə cavab verəcəksiniz? il bağlı qapılar arxasında yaşanan bir ömür. 26 il işıq üzü görməyən insan. O hamıdan qaçdı. Çoxları onun varlığından xəbərsizdir. Uzun illər öncə aramızdan qeyb olan bu insan indi bizimlə sənə gəlir. Yanğın zamanı valideynləri ilə birgə öldüyünü sandığımız sənətçi sağdır. O ölmədi. O möcüzə nəticəsində sağ qaldı. O yaşayır. O bizimlədir. Birazdan bu sənətçi ümid qapımızdan girəcək. Bir çoxları doğmalarla münasibəti korlayır. O isə ögey oğlunu axtarır. Bizimləsənsə biləcəksən, ögeyini doğmasından üstün tutan qadın kimdir? Davam edirik. Mən istəyirəm ki, siz mikrofonu götürəsiniz ananızla bağlı. Deməli, Kamalova Nuraniyə Fasxuddinovna. Kamalova Nuraniyə Fasxuddinovna. Bir anonsumuz var, izləyirik onu. Araşdırmanı etdik.
Bir ünvandan bizə zəng gəldi. Dünən bizim sizə dediyimiz zənglərdən birinin ardınca getdik və o araşdırmanı etdik. Və bugün də böyük bir sorğu vermişik. Və mən çox xahiş edirəm ki, Kamalova Nuraniyə Fasxudinovanı tanıyanlar, bilənlər 055 824 9009 nömrəsinə zəng etsin və heç bir şəkil yoxdur ananızla bağlı, deyil mi? Yoxdur. Yoxdur. Və mən istəyərdim ki, indi bu dəqiqə biz bunu bir daha səsləndirək, bir daha söyləyin ananızla bağlı. Kamalova Nuraniyə Fasxuddinovna. Fasxuddinovna. Milləti Tatardır. Aha. Deməli, ananız Sumqayıtda, Təzə Bağda... 23-cü proyezd, ev nömrə 2-də yaşayıb 98-ci ilə qədər. Orada qeydiyyatda olubdu. Olub. Və Sumqayıt Vaqında da qeydiyyatda olubdu. Zaks idarəsində. Hə, olub. Və daha sonra Sabirabadda sizi dünyaya gətirib. Daha sonra isə təkrar Sumqayıta qayıdıbdı. 98-ci ilə qədər Sumqayıtda yaşayıb ananız. 98-ci ildən sonra isə bəlli deyil. Bəlli deyil. Hara gedib, necə olub, hara yoxa çıxıbdı. Və biz onu təqdim eləyəcəyik indi. Ananızın harda yaşadığı, həmin o ünvanda olan yaxın insanların, qonşuların dediklərini təqdim eləyəcəyik. Odur ki, diqqətlə izləyin. Amma hal-hazırda istəyirəm ki, Yelena Pirvirtaylanı eşidək. Cüməsini mən buradan səsləndirəcəm. Вы там одна живете? Или как с семьей? Или... Одна живу. Нет, я живу абсолютно одна. Абсолютно. А в Азербайджане? Никого нет. В Азербайджане тоже никого нет. У меня только в Ленинграде, в Санкт-Петербурге. Там моя дочка, и она с семьей. Елена Ханум, вот еще один повод, почему вас беспокоим. Случилось вот такое. К нам обратилась одна женщина. Ее зовут Лала Шамиль Загаева. Она родилась... Да, 61-го года в Баку. И вы знаете как, вот она утверждает, что это вы ее мать, и она всю жизнь ищет вас. О, Боже! Ну, это какой-то, знаете что, какой-то заскок. Какой-то заскок. Да. Это какое-то безумие, да, какое-то безумие. Я к этому не имею никакого отношения. У меня только одна дочка, и она живет в Санкт-Петербурге. Söylədi ki, mən tamaşaçılarımız üçün bunu tərcümə etmək istəyirəm və mənim bir qızım var, söylədi. Bu bir cəfəngiyatdır, o da Peterburqda yaşayır. Bunlar hamısı absurddur və cəfəngiyatdır. Heç vaxt mənim belə bir qızım olmuyor. Bir qızım var, o da Peterburqda yaşayır. Eşitdiniz. Demək ki, Yelena Pirvirtayla sizin ananız deyil. Bu bir yalan. Mikrofona. Doğma necə olub? Mənim atam. Sizin doğma ananız indi danışacaq. Danışacaqsınız? Bəli. Sizin doğma ananız indi danışacaq. Əslində bu da ikinci bir yalan hansı ki sizə söyləyiblər. Əsl doğma ananız kimdir? Burada birazdan biz onu təqdim eləyəcəyik. Sizin doğma ananız Validə də deyil, axtarmayın o qadını. Bu bir yalan, üçüncü yalan sizə söyləyiblər. Biz sizin nəhayət ki gözünüzü açmaq üçün bunların hamısını araşdırdıq.
Bəs mənim anam kim olub həqiqətən? Sizin ananız danışacaq bugün. Danışacaq. Bəli. Buradadır, Dost studiyada. doğma ananız danışacaq. Studiyadadır. Yox, studiyada deyil, amma danışacaq. Danışacaq. Bəli. Amma Bu kim? sizin Kamila yeganə bir həqiqətiniz var. O da sizin oğlunuz Emindir. Emin Firdovsi oğlu Həsənovdur. Həsənov. 1994-cü ildə anadan olmuş iyul ayının Bayılda. 5 nömrəli. ikisində Bayılda İkisində, doğulmuş Emin Firdovsi oğlu Həsənov. Həsənov. Emin, sizdən 20 ildən çoxdur ki, bu yalanı sizə də aldadıb, sizi də aldadıblar. Bu yalanı sizə də danışıblar. Necə ananızı aldadıblar ki, anası Yelena Pervertayladır, validədir, Hindistanlı bir qadındır deyə, eləcə də sizi aldadıblar ki, sizin ananız ölüb deyə. Sizin ananız ölməyib, bəli, Emini də aldadıblar ki, anasından ayırandan sonra anan ölüb deyə. Amma ana ölməyibdir. Emini öz bibisi saxlayıb, Gəncəyə aparıb, deyilmi? Gəncəyə götürüb, Gəncədə saxlayıb və ana ilə bütün bağları kəsiblər. Məni aparıblar Ruki xəstəxanaya. 8 il ərzində mən qalmışam orada Ruki xəstəxanada. Və biz Firdovsi ilə sizin həyat yoldaşınızla... Klinik ölüm köçürmüşdüm Buyurun, Kafat orada. müəllim. Bütün hallarda mən səhərdən söhbətə müdaxilə eləmək istəyirəm. Yoldaşlar danışırlar, ona görə dayanıram. Buyurun. Məsələ burasındadır ki, ananın istənilən yaş dövründə balasını axtarmağı və övladın da anasını axtarmağı Azərbaycan mentalitetinə xas olan çox gözəl xüsusiyyətdir. Lakin Yelena xanımın səhhətində olan o problem Azərbaycan qanunçuluğunda belə bir xüsusiyyət var da, vəkil burada əyləşib, o da yəqin yaxşı bilər. O uşağın ona verilməməyinin səbəbi var. Ona görə ki, ananın psixoloji durumunda problem olanda o qanunçuluq yol verir ki, o uşağı anadan alsınlar. Yəni ananın onu tərbiyə eləmək psixoloji durumu, səhhəti olmadığına görə onu ondan alsınlar. Ona görə də onu alıb veriblər başqasına və buna xanıma yalan danışıblar. Yalan deməyə məcbur Bəs olurlar. niyə göstərməyiblər? Göstərməyə borcludular. Əlbəttə. O söhbəti göstərməyə Günah borcludular. deyilmi? Uşaq anadan olanda göstərilməlidir. Günah deyilmi? Qaldı ki, bunun bütün o başqa hallarda da bu xanıma yalan deməyi hamısı onun psixoloji vəziyyəti ilə bağlıdır. Xanımın öz adına olan evi olubdu, onu satdırıblar. Hamısı ondan əlaqədardır. 2. Ona görə mən qalmışam. Övladını əlindən alıblar. Deyək ki, problemi vardı, böyüdə bilməzdi. Amma heç kim onlara haqq vermirdi ki, deyilmi? Bəli. Kim haqq haqq verə vermir, bilər onu- buna? Heç kim, yəni nə ümumiyyətlə qanunvericiliyinə, nə ictimai normana, ümumiyyətlə bir mənalı şəkildə ananın evladından görüşün qadağan edici institut yoxdur, mən hesab edirəm. Bu nə imandan, Əntik əşyalarını evindən satıblar, evini satıblar, oğlu ilə bağlı yalan deyiblər, əri ilə bağlı yalan deyiblər, anası ilə bağlı yalan deyiblər. Bu qədər insanı vurmaq olarmı? bir məsələni dəqiqləşdir. Siz Və necə bir də doğma anası sağ ola, doğma anası özünə bu qədər yaxın ola bir də düşünün, o belə balasına qarşı belə biganə olub. siz neçə vaxt Onun həyat yoldaşı Firdovsi artıq neçə illərdir ki biz araşdırmışıq, neçə illərdir ki Sabah rayon polis idarəsində qeydiyyatdadır. Heç bir evdə qeydiyyatda deyil. Dəfələrlə ev satıb, ev hardan alıb satıb bilmirəm, amma ki Çünki baklerliyə çox ağır xəstədir, çox ağır xəstədir. Bəli. Firdovsi. Daha Onun astma sonra xəstəliyi. Ona görə mən babası onu dünən bağışladım. söylüyor ki, Allahın qarşısında- o ruhu xəstədir deyir, o oğlu neynir ki, onun ev eşiyi də yoxdur, evli oğlu neyniyəcək? Mən başa düşmədim. Ananın mı ev eşiyi olmalıdır ki, oğlu evə gətirsin, yoxsa oğul mu qahmar çıxmalıdır anaya? Qapını üzümüzü açmadı, bugün də telefonlarını söndürübdür. Aydındır. Oğlunun xəbəri yoxdur anasından, sağlığından, varlığından. Bu sözləri kim deyib? Babası. Və mən indi studiyamıza həmin o balaca dostumuzu da dəvət eləmək istəyirəm. 26 il öldüyünü sandığımız sənətçi sən demə sağdır. Yanğın zamanı ana və atası ilə bərabər öldüyü hesab olunan bu sənətçi bir neçə dəqiqədən sonra studiyamıza gələcək. Odur ki, diqqətlə izləyin. Sadəcə olaraq onun 26 il insanlardan gizlənməsi, 26 il heç kimin üzünə çıxmamasının
Səbəbini onu görəndə biləcəksiniz. Bu dəhşətdir həqiqətən də. Mən balaca dostumuzu əlini bura dəvət eləmək istəyirəm. Biraz ürəyimiz açılsın əlini görək. Bizimlə sən davam eləyir. 26 il öncə yanğın zamanı valideynləri ilə birlikdə dünyasını dəyişdiyi hesab edilən sənətçi sağ. Və çox maraqlıdır ki, bu insan 26 il niyə gizlənir? 26 ildir ki, gizlənir Qəşən bəy. 26 ildir ki, adam gizlənir. Və mənə çox maraqlı ki, Çiçək xanım, sizcə bir insan 26 il niyə gizlənə bilər? Zaur müəllim, yəqin ki, o istəmir ki, müəyyən bir problemlərlə rastlaşır. O problemləri heç kimdən bölüşmək istəmir, yəqin ki. Açıqlamaq istəmir. Yəni, başqaları əvvəlcə onu necə tanıyıblar və sonradan o siz dediyiniz kimi hansı vəziyyətə düşüb, istəmir insanlar onu o vəziyyətə Mükafat bəy, görsünlər. siz nə düşünürsünüz? Sizcə niyə istəməz? O yanğın baş verən vaxt onun neçə yaşı olub? Bunun çox əhəmiyyəti var. Uşağın yaddaşında bir şey olub yoxsa yox? Lap körpü olub, neçə yaşı olub? Bu suala cavab verə bilməyəcəm. Ona görə də o, yəqin onun düşüncələri mənə elə gəlir ki, çox az olub ki, heç onun anlayışında elə bir məfhum yoxdur ki, o nəyisə paylaşsın, nəyisə desin. Qayıdacaq bu məsələyə və birazdan siz, Lala xanım, əsl qayıdacaq ona, sponsorları təqdim edeyim, qayıdacaq. Lala xanıma xəbərimiz var. İstəyirəm bizim bu dostumuzla sizi yaxından tanış edeyim. Xoş gəldin. İşləyir. İşləyir də danış. Necəsən? Sağ ol. Nə var, nə yox hələ? Yaxşı. Hələ məni niyə görmək istəyirdin, söyləsən? Xoşum gəldi. Nədən xoşun gəlir? Niyə xoşun gəlir? Səndən. Nəyimdən xoşun gəlir mənə? Mən nəyəm ki, məndən xoşun gəlir? Mən baxıram evdə, xoşum gəldi. O qədər aparıcılar var, o qədər verilişlər var. Niyə sən ancaq bizimlə sənə baxırsan? Sənə baxıram. Mənə baxırsan. Bax, mən bir şey söyləyim sənə. Əlican, bu velosipedi özün aldın, yoxsa sənə aldılarmı bunu? Binədə bir dənə əmim var idi, limon satırdım. O mənə velosiped aldı, verdim. Aha, velosiped aldı, verdi ki, sən o velosipedlə özün limonları satasan. Gündə nə qədər limon satarsan sən? 10 manatdır, 15 manatdır, 20 manatdır. Ananla bərabər gedirsiniz, meyvəlidən limonları alırsınız, daha sonra həm binədə satırsan, həm Sumqayıtda gətirib satırsan. Məktəbə gedirsən mi Əlican? Yox, Cənəl gedəcəm. Bəs niyə bu illər ərzində getmədin, ana qoymadı səni məktəbə? Cənəl gedəcəm, milyon faiz. Gələn il milyon faiz gedəcəksən. Biz köməklik eləyək sənə məktəbə düzəlməyində, məktəbə getməyində. Nə qədər əziyyət çəkirsən? Bax, məsələn, əziyyətli işdirmi sənin gördüyün iş? Elə yox, biraz belə tut mikrofonu və... Aha. Nə qədər əziyyəti var? Necə əziyyət çəkirsən? Bax, onları bizə söyləyə bilərsənmi? Nəyə əziyyətlidir? Nəyə çətindir limon satmaq? Bugün nə qədər qazanmısan sən? Yoxsa bugün qazana bilmədin, biz gətirdik səni bura. Mikrofona zəhmət olmasın. Bax, belə saxladım. Günay Firuzun qızına salam eləyirəm, mənə gətirdi bura. Səni bura gətirdi. Bir də Məhrəm dayıya. Bir də Məhrəm dayı təşəkkür bildirsən. Sənin qardaşın, bacın varmı Əli? Bacım var. Bacın var. Nişanlıdır. Nişanlıdır bacın da. Yaxşı, sən mənə söylə görüm. Belə təhlükəli deyil ki, velosiped sürmək, bax, maşınların arasında qorxulu deyil ki? Sürmürəm, mən ancaq içəri yerlərdə. Ancaq içəri yerlərdə sürürsən? Maşın arasında sürmürəm. Necə?
Maşınlarında sürmürəm. Maşınlar olan yerdə sürmürsən? Yox. Sumqayıta binədən velosipedlə gedirsən, yoxsa? Marşruta qoyub gedirəm. Marşruta mindirirsən, artıq Aha. tanıyırlar səni. Aha. Və demirlər ki, velosipedi maşına salmaq ilə basırıq Yox, yox. olur. Yox. Yox. Yer tuturam, pul verirəm. Yer tutursan, pul verirsən. Bax, belə saxlayaq, mən saxlayaram mikrofonu sənin üçün. Yer tutursan və o velosipedin də Evet. pulunu verirsən. Aha. Səndən alırlar bu pulu. Aha. Aha. Elə olubmu ki, heç ödəməyəsən velosiped maşından gedəndə, qaçasan düşüb? Niyə? Mən qaçmıram. Pulunu verirəm, düşürəm. Pulunu vermək lazımdır da, deyilmi? Pul qazanmaq asan bir işdirmi? Yox. Nəyə çətindir? Söyləsən. Onun işinə çətindir. Yəni işləyirəm, pul aparıram anama. Yəni hər gün apardığın pulu anaya mı verirsən? Aha. Hə. Elə olubmu ki, heç verməyəsən? Yox. Verirəm, həmişə verirəm. Məsələn, elə oğullar, bax yanında oturan ana var, ha? O ananın oğlu çıxıb gedib anasının yanına heç gəlmir. Hı. Sən necə baxırsan belə şeyə? Mən Pis baxırsan. Niyə? Sən heç gedərsənmi ananın yanına getməyəsən, qaçasan, yox, yanında olmayasan? qaçmaram. Anamın yanında. Anamdan bir dəqiqə tək qala bilmirəm. Qala bilmirsən. Anaya kömək etmək lazımdır, deyilmi? Aha. Aha. Sən bir dəfə gələndə bizdən mənə dedin, nəsə söyləmişdin, dedin sən studiyada nə vermişəm ki? Telefon vermirsən kiməsə. Görmüşdünmü sən? Hə, baxmışdım. Sən də mi istəyirsən telefonu? Hə. Niyə? Niyə necəsən telefonu? Anamla əlaqə saxlamalı. Mən əslində çox belə deyək də üzüldüm Əlinin yaşadıqlarına. Çünki uşaq 3 ildə artıq məktəbdən uzaq düşüb. Məktəbə getmir. Təhsil almayıbdı, təhsildən uzaq düşübdü və biz çalışacağıq ki, Əlini məktəbə bərpa eləyək, məktəbə getsin. Cənəl gedim. Və bu illər ərzində ana niyə qoymadı səni məktəbə? Mən özüm getmədim. Cənəl mütləq gedəcəm. Gələn mütləq gedəcəksən. Aha. Sənin bir telefonun olsa, yəni düşünürsən ki, ana ilə tez-tez əlaqə saxlayacaqsan. Aha. Yaxşı, bəs harda qalırsınız siz? Sumqayıtda. Sumqayıtda qalırsınız. Və deməli, özdə velosipedində bir dənə də şüşəli belə yer düzəldib özünə, polietilendən İndi düzəldib. sökmüşəm. Hə? İndi sökmüşəm. Niyə söktün onu? Hə? Ki yağış yağanda sənin üstünə düşməsin, başına vurmasın yağış, deyilmi? Ona görə mi etdin? Aha. Və sən də buradan gedəndə necə gedəcəksən? İşte bir dənə adam var o aparadı. Bizim əməkdaşlar apararlar səni, yaxşımı? Aha. Amma mən istəyərdim ki, mən sənin ananla da görüşmək istəyərdim. Mütləq şəkildə, deyilmi Məlikə xanım? Lazımdır. Bilirsiniz, uşağın öz vicdanı var. İnşallah böyüyəndə də belə, kaş ki vicdanlı, belə. Amma uşaqdır. Mən çox istəyərdim ki, elə, yəni, mən deyim ki, uşağa müsbət deyil ki, tam mənada 5-ə 5 mən qazandırmıram ki, yəni ki, bunu o küçədə qalıb o satmaqdansa, düzdür, uşağın öz qanı təmizdir, mənə elə gəlir ki, uşaq qazandığı pulu anasına aparır, oğurluq eləmir. Amma biz bunu sevinib alqışlamayaq. Təbii ki. Çünki bu uşaq dərs oxumalıdır, məktəb oxumalıdır. Bu uşaq indidən pulu necə qazanmaq, necə bilim, amma bu həyat dərsi keçir, amma əsas bilik, savad, dünya görüş, mütləq o qalır. Ondan da başqa Zaur, Azərbaycan Respublikasının əmək məcəlləsində xüsusi maddə var. Az yaşlı uşaqların işlənməsi, əməyə cəlb olunması qadağandır. Bu bir. İkincisi də ki, o uşaq getdikcə, illər keçdikcə yaşlanır. O indi 7 yaşın, 6 yaşında gedirlər uşaqlar məktəbə. Bu olacaq 9 yaş. Bir sinifdə biri 10 yaş, biri 6 yaş. O uşaqların yanında biraz utanacaq bu, niyə gəlməyib. Yəni bunu biz təbliğ eləyirik, yaxşı mənada ki, uşağı əməyə alışdırmaq yaxşıdır. Amma dərsdən yayındırmamaq şərtilə. Və mənə ən acıdan tərəfi də o oldu ki, bu uşaq məktəbə getməyibdi. Bu uşaq təhsildən... Mən Cənəl milyon% gedəcəm. Amma hər il gecikirsən, əzizim, Əli. Yox, Cənəl gedəcəm. Uşaqlığını Azar keçirmir. Ümumiyyətlə, üzr istəyirəm Məlikə xanım, uşaq əməyindən istifadə etmək qanunvericiliklə hüquqi məsuliyyət yaradır. Yəni, uşaq əməyi istifadə predmeti deyil. O yaşamalıdır, dərs oxumalıdır. Uşaq əməyindən istifadəni subyektindən, yəni kimliyindən asılı olmayan, valideyni də olsa, qohumu da olsa, kənar şəxslər də olsa, o hüquqi məsuliyyət yaradır. Ona görə də mən hesab verirəm ki, biz onun
vicdanı təmizliyini elmə, təhsilə yönəltsə, Məncə də. daha cəmiyyət üçün daha faydalı şəxs olar. Yusufcan, bir Üzr istəyirəm, yəni hüquqi məsələləri tam doğrudur, həm məktəb məsələsi. Sadəcə mən bunu verilişlərinizdə də demişdim, öz aramızda da demişdim. Bir dəfə Həzrət Musa əleyhissalam Allahla münacat edir, çünki peyğəmbərlərin Allahla münacatı çox yaxın idi. Dedi, ilahi, mənim cənnətdən mənim qonşumu mənə tanıtdır. Peyğəmbər sual verir, cənnətdə mənim qonşumu mənədir. Deyir, filan məmləkətdə bir qəssabdır, ya Musa. Deyir, ilahi, mən Peyğəmbər o qəssab, çox maraqlı bir cəhət var. Gəlir, tapır həmin məmləkətdə, görür bu qəssab ət doğrayır. Deyir ki, hələ Musanı tanımır, Həzrəti Musanı tanımır. Deyir, ey qəssab, olarmı mən bu səfərdən gəlmişəm? Fikrimi qısaldacam inşallah. Səfərdən gəlmişəm, bir gün sizdə qonaq qalım. Həmin qəssab deyir ki, Allahın qonağısan, mənim qonağım deyirsən, gəl bizə. Nəysə, gecə işi qutarır, gəlir, görür bir dənə qoca atası var evdə. Bir qoca atası var, belə deyək də yataqda xəstədir. Mən bunları deyəndə o yadıma düşür. Evlad atasına necə qulluq eləyir, saçını darıyır, ayaqlarını yuyur, o çörəyi doğrayır, suyun içinə verir atasına. Həzrət Musa da baxır. İlahi, bu nə işdir, necə bir ailədir? Həmin atasını belə deyək, qulluqdan qutarandan sonra atası deyir, oğlum, qulağımı gətir mənə. Qulağını gətirir, atası bir söz deyir, oğlu başlayır gülməyə, deyir, ata inanmıram, elə bir şey olar. Nəysə, biraz müddət keçir, Həzrət Musa deyir, atava xidmət elədin, nə gözəl. Amma mən səndən mənə bir şübhəli məqam qaldı ki, onu səndən soruşmaq istəyirəm. Dedi, ey Allahın qonağı, nədir? Dedi, odur ki, atavı sən o yatağa qoyanda, atan sənin qulağıma nəsə dedi, o nə idi? Dedi, vallahi həmişə bu söz deyir, amma bilmirəm, olar olmaz. Deyir, nədir? Deyir, oğlum, sən mənə bu qədər xidmət edirsən, Allah səni Musa ilə cənnətdə qonşu eləsin. Təbii ki, bu böyük bir məqamdır, valideynlərə olan münasibət. Qısa reklamlarımız var. Reklamlarımız var. Bir saniyə. Bəli. Aha. Olar mı? Təqdim eləyək, daha sonra keçək reklamlara. Və sizin ananızla bağlı material artıq hazırdır və biz onu təqdim eləyəcəyik indi. Sən heç hədiyyə aldın mı indiyənə qədər? Heç kim sənə hədiyyə vermədi mi? Yox. Ən böyük istədiyin hədiyyə nə olub sənin həyatda? Ən böyük istədiyim hədiyyə telefon. Telefon olubdur. Telefon ona görə olub ki, ananla əlaqə saxlayasan. Hə? Aha. Bu sənə ona görə verilir ki, sən ananla mütəmadi əlaqə saxlayasan. Yəni, baxın, belə şımartmaq, belə deyək də, onun qoltuğunu qarpızlandırmaq kimi deyil. Bu sadəcə olaraq Çiçək xanım, yəqin ki, bir psixolog kimi siz daha yaxşı başa düşərsiniz. Yasında belə bir şey var ki, bu yaşda uşaqların erkən əməyə cəlb olunması ümumiyyətlə yol verilməz. Nəyə görə? Çünki onlar sosial mühitə düşürlər. Baxın, ətrafındakı insanlar hamısı onun atası, anası deyil ki, qayğısına qalsınlar. Və təfəkkürləri, onlar düşdükləri situasiyada problemləri həll eləməyə imkan vermir. Və bununla bağlı, baxın, son dövrlərdə araşdırmalar göstərir ki, məhz uşaqların, yəni bir 40 yaşında, 50 yaşındakı insanların aldığı psixi travmalar, onların kökləri hamısı uşaqlıqdan aldığı travmalardır. Dağ başında bir gül gibi boynu bükük kalan yarim. ...26 il bağlı qapılar arxasında yaşanan bir ömür. 26 il işıq üzü görməyən insan. O hamıdan qaçdı. Çoxları onun varlığından xəbərsizdir.
Uzun illər öncə aramızdan qeyb olan bu insan indi bizimlə sənə gəlir. Yanğın zamanı valideynləri ilə birgə öldüyünü sandığımız sənətçi sağdır. O ölmədi. O möcüzə nəticəsində sağ qaldı. O yaşayır. O bizimlədir. Birazdan bu sənətçi ümid qapımızdan girəcək. Davam edirik. Mən burada əyləşən anamızla bağlı demək istəyirəm ki, ögey oğlunu, çox qəribə bir məqam, ögey oğlunu görmək istəyir. Və gözü yollardadır. Sizlə bağlı, sizin ananızla bağlı bir araşdırmamız var. İndi onu təqdim eləyəcəyik. Qonşuların söylədikləri və dediklərini. Burada bir anamızsa nəvəsi ilə bağlı bizə müraciət eləyibdir və biz onu da mütləq araşdırırıq, çünki bu araşdırma çox önəmlidir və babamızsa əmləri ilə bağlı müraciət eləyibdir. Biz sizin əmlərinizdən bir xəbər almışıq və o xəbəri sizə sabah burada çatdıracağam. Allah qoysa. İnşallah. Allah qoysa. Odur ki, mütləq burada olmağınız vacibdir, hər birinizin. Anladınız mı? Bax, indi müraciət elədiyim insanların. Və bu arada istəyirəm sizə bir ailəni təqdim eləyim. Bir neçə vaxt bundan öncə proqramımız təzə başlamışdı və mənə 16 saylı cəza çəkmə müəssisəsindən bir bəy Nəsib Babayev məktub göndərdi. Mən cəza çəkmədəyəm söylədim və dəmir barmaqlıqlar arxasındayam. Oğlum Lənkəranda, Mamustada yaşayır, ailəmlə birlikdə. Və çox xahiş eləyirəm, mənim övladıma köməklik eləyəsiniz. O eşitmir, eşidir, amma danışa bilmir. Biz onu logosla bağlayacağıq, bu bir mənalı şəkildə. Hal-hazırda görüntüləri görürsünüz. Bu görüntülər Lənkəranda, Mamustada çəkildi. Və biz öyrəndik ki, sən demə, Nəsibin həyat yoldaşı 6 aylığından Nəsibin birinci ailədən olan övladını bağrına basıb və saxlayır, öz doğma oğlu kimi. Deyilmi? Söyləyin zəhmət olmasa. Nə qədər çox istəyirsiniz onu? Alın mikrofonu zəhmət olmasa, söyləyin. Pis olur, danışa bilmir, buyurun. Xanım necə baxır uşağa? Yaxşı baxır. Analıq eləyir mi ona yaxşı? Analıqdan da yaxşı baxır. O, bayaq mən ondan soruşdum, deyir ki, onu canımdan da çox sevirəm, dedi. Nəsib, mən verdiyim sözü tutdum, Nəsib. Və mən Nəsibi hətta öz ailəsi ilə, övladı ilə görüşdürdüm də cəza çəkmə müəssisəsi. Mən deyəndə, yəni komandamız. Və bugün Nəsibin doğum günü idi. Və Nəsibin ən böyük hədiyyəsi cəza çəkmə müəssisəsində öz balasını bağrına basması oldu. Həmin görüntüləri doğrudan da ürək ağrıdan və tükürpədici bir görüntüdür. O görüntüləri ekranlarınıza gətirirəm hal-hazırda. Hazırda biz 16 saylı cəza çəkmə müəssisəsinin qarşısındayıq. Biz bugün bura Nəsib Babayevlə görüşə gəlmişik.
Bugün sizin həyatınızda əlamətdar bir gündür, ad gününüzdür. Biz sizi təbrik edirik. Çox sağ olun. Arzu edirik ki, növbəti ad gününüzü inşallah öz ocağınızda ailənizin yanında keçirəsiniz. Bugün, bax bu həyatınızın bu özəl günündə ən çox kimi görmək istəyirdiniz? Uşaqlarımı, ailəmi, anamı. Bugün sizin neçə yaşınız tamam olur? 39. Nəyə düşünürsünüz, nəyə götür-qoy elədiniz? Demək olar ki, elə tutulan gündən ailəmi, uşağımı, anamı fikirləşmişəm bu günə kimi. Halal zəhmətə heç bir şey çatmır. Halal qazandığın pulu rahat evində yata da bilirsən, rahat dura da bilirsən. Düz bir dənədir həyatda. Hər bir şeydə düzgünlük üstə qururuq. Bu müvəqqəti olar, yəni yalan yer tutsun, müvəqqəti olan bir şeydir. Peşmansınız. Bəli. Bilirəm ki, sizin burada nəyə görə olduğunuzu tam dəqiq bilmir. O düşünür ki, siz burada işləyirsiniz. Bəli, hər gələndə elə demişəm. Deyib gedək, dəfələrlə gəliblər yanıma, gedəndə elə əlimdən tutub, gedək, əmələ gəlmir. Başa düşmür. Mənim heç ümidim yox idi, yəni belə bir şey olmadı. Oğlu elə bilir ki, atası hardasa işləyir və hər dəfə yanına gedəndə ata gedək evə deyə əlindən tutur, dartır. Amma anlamadığına görə ata ona heç deyə də bilməyib və bugünə qədər də o bilmir ki, onun atası həbsdədir. Və buradan mən bütün həbsxanada yatan insanların hamısının qapısının tezliklə açılmasını diləyirəm. Allah hər birinizin yolunu açsın, qapısını açsın. Sevdiklərinizə, doğmalarınıza, yaxınlarınıza bax beləcə sarılasınız. Və belə yalanlar uydurmayasınız ki, mən işləyirəm, mən çalışıram deyə. Bütün həqiqətləri azad həyatda, azad səma altında, rahat-rahat öz doğmalarınıza söyləyə biləsiniz. Amin inşallah. Və biz Nəsib, mən sənə söz verdim, çəkilişimi göndərdim, övladını bura gətirdim, səninlə görüşdürdük və mən söz verirəm, sonuna qədər biz onun arxasında dayanacağıq. İnşallah ki, sən azadlığa çıxıb gələndə artıq onun ata nə yaxşı gəldin sözünü onun ağzından eşidəsən. Və Çiçək xanım, mən sizdən çox rica edirəm ki, logosu alasınız. Mən buradan Təranə xanıma bir də o planşet məsələsinə görə də xüsusi təşəkkürümü bildirirəm. Çox sağ olsun və çox xahiş edirəm ki, bizim bu dostumuza dəstək olaq. Buyursunlar Zaur müəllim. Çox təşəkkür edirəm. Bu görüşdürməkdə Zaur, əsas məsələ həm onları görüşdürməkdən başqa bu verilişin böyük tərbiyəvi əhəmiyyəti ondan ibarətdir ki, buna baxıb başqa valideynlər bilsinlər ki, uşağa gündə 1000 cürləl xuruş gətirməklə deyil, adi başını sığallamaq o milyonlardan artıqdır. Sevgi, baxın, proqramımıza gələn o insan niyə 45 ildən sonra ana axtarışına çıxıb? Özü artıq atadır, deyilmi? Öz ailəsi var artıq. Artıq onun ürəyi daşlaşıb o ana baxımından. Bu qadın 50 ildir ki, ana axtarışında, gözü yollarda. Niyə? Çünki bizim çatışmayan şeyimiz bir sevgidir. Sadəcə olaraq biz elə bilirik ki, maldadır, mülkdədir, daşdadır, taxtadadır. Bu analar öz oğullarını, öz qardaşlarını, öz atalar, əmilərini, dayılarını, bu anamız neçə illərdə öz oğlunun axtarışına çıxır. Baxın, bir sevgi, bir xoş söz, mən sağam, mən varam desə, bu indən sonra bəlkə bir 100 ildə yaşayacaq. Vallahi yaşayacaq, stimul verəcəkdir. Düşünməyin ki, siz gedib xaricdə mütləq qazanıb gəlib ananıza pul verməlisiniz ki, ananız sizi sevsin. Yox, nə danışırsınız? Nə danışırsınız siz? Sizin qazancınız lazımdırmı ki? Lazım deyil, onlar bəhanələrdir. Onlar bircə kəlmə bağrına basıb, balam, nə yaxşı varsan, sağsan demək istəyir. Qazanc, pul, milyonlar heç nəyi həll etmir. Mən istəyirəm ki, bir araşdırmamızı sizin ananızla bağlı araşdırmamızı təqdim eləyək, zəhmət olmasa göstərin və daha sonra biz sizin əsl ananızın kim olduğunu sizə söyləyəcəyik.
məktəbin yanında tatarlar olurdu, bəlkə onlardandır. Gəlinin adı var indi, oğlu var orada. Da ananın adını bilməmişəm. Siz burada çoxdan yaşayırsınız. Neçənci ildən? 60-cı. Kamalova Nuraniyə Fasxadinovna. Tanıyıram ona canı, amma bilmirəm, odur, o deyil. Nuradinova Neciye xanım. Nuradinova. Ondan başqa mən siz dediyin xanım mən pis tanımıram. Mən Məmmədova Həqiqət, 65 yaşım var, bu evin sakiniyəm. Biz 99-cu ildə bu evi almışıq Tatardan. Kişinin adı İsmail idi, arvadın adı Zeynəb. Onun 7 oğlu var idi, bir qızı. Kişi öləndən sonra evi satdılar. Amma onun o adında, qızının nə adında olduğunu mən bilmirəm. Bu da qonşulardan aldığımız xəbər. Sanki bu adam heç yox imiş. Siz inanmırsınız, biz hələ qonşular danışdırmamışıq. Biz sadəcə olaraq bugün burada adını hallandırmaq istəmədiyimiz idarələrə, müəssisələrə, dövlət qurumlarına baxın. Heç kim düşünməsin ki, bunlar aparıcı gedib burada nəsə iş görür. Xeyr, belə deyil. Bu qədər dövlət qurumlarımız var, hüquq mühafizə orqanlarımız var. Onların yardımı olmadan, onların dəstəyi olmadan, onlarla bir bağlılığımız olmadan hansı addım ata bilərik? Biz meşə qanunlarının icra olunduğu bir dövlətdə yaşamırıq. Bizim qanunlarımız var və düşünün ki, bizə hüquq mühafizə orqanlarının çox böyük köməyi var. Yəni, nə tapılırsa biz sadəcə olaraq göstərə bilərik. Onların böyük dəstəyi var. Və sizin ananız uzun illərdir sizdən, siz bunun üçün mücadilə aparmışsınız, mübarizə aparmışsınız. Amma o sizin düz burnunuzun dibində olub o ana. Sağdır, bəli.